Salam, adım Fatih, 22 yaşındayım. İBATEK'dən əvvəl Bakı Mühəndislik Universitetinin kompüter mühəndisliyində təhsil almışam. Ondan sonra isə fintechlə bağlı startupda iştirak etmişəm, təcrübə çəkirəm. Akademiyada frontend üzrə təhsil almışam və məzun olmuşam. Frontend isə kod parçalarının istifadəçilərlə görüşdüyü hissədir, hansı ki, vizual olaraq görünən hissələrdir. İş təklifini Beynəlxalq Bank tərəfindən almışam. İki mərhələli intervyudan sonra isə işə qəbul olmuşam. İntervyu iki mərhələ oldu. Birinci mərhələdə alqoritm bilikləri soruşuldu. Bu ümumi alqoritm məlumatları haqqında biliklərimizi ölçdülər. İkinci mərhələdə isə daha texniki test oldu, hansı ki, mən frontend məzunuyam. Ona görə də frontendlə bağlı sualları cavablandırdım. İkinci mərhələdən sonra isə qəbul kağızımı aldım. İşin ilk həftəsi biraz çətin oldu. Ondan sonra isə iş mühitinə öyrəşdim. Komandan sayəsində bunlar daha da asanlaşdı. İşin çətin tərəfləri hal-hazırda görünməzdi mənim üçün. Amma müsbət cəhətlərini desək, davamlı biliyim hal-hazırda artır və bildiklərimi tətbiq edirəm. Hər tətbiq etdikcə bilmədiklərim bizə çıxır və onları da öyrənərək daha da biliyimi inkişaf etdirirəm. Kömək lazım olduqca mən iş yoldaşlarıma, iş yoldaşlarım isə mənə kömək edir. Mənim təhsilim frontend üzrə olmuşdur. Burada isə frontend üzrə hal-hazırda işləyirəm. Ona görə də İBATEK-də aldığım bütün məlumatlar hal-hazırda tətbiq edirəm və onun üzərinə qataraq da davam edirəm. Əlbəttə ki, fərq hiss olunur, çünki 3 aylıq intensiv bir kursdan çıxmışıq. Üniversitə nəzərən biz praktikanın üstünlüyünü burada gördük. Sadəcə nəzəri yox da, təcrübə ağırlıqlı olduğu üçün hal-hazırda iş mühitinə öyrəşmək o qədər də çətin olmadı mənim üçün. Akademiya həyatımda göstərdiyi ən böyük təsirlərdən biri mənim karyeramı seçməyimdə kömək oldu. Frontend üzrə seçmişəm, karyeramı burada qərar verdim frontend üzrə getməyimə və elə də İBATEK sayəsində də mən Beynəlxalq Banka işə qəbul oldum. Həm karyerama, həm də təcrübəmə, həm də ki biliyimə kömək elədi bu. Akademiyanın təhsilindən başqa əlavə olaraq da mən çoxlu öz səviyyəmdə dostlarımla tanış oldum. Bu çevrə hansı ki mənim səviyyədə bilən insanlarla birlikdə qurduğum dostluq münasibətidir. Bu münasibətlərlə mən gələcəkdə həm biliyimi onlarla birlikdə tətbiq edə bilərəm, həm də yeni proyektlərə və yaxud da ki gələcəkdəki planlarımı onlarla reallaşdıra bilərəm. Bankdakı işimlə yanaşı olaraq həm də mənim bəzi ideyalarım var, hansı ki startup şəklində irəli sürmək istəyirəm. Bu da kiçik ölçülü biznes kimi düşünmək olar bunları. Vaxtı gəldikdə onları da startupa çevirib öz ideyamı inkişaf etdirəcəm. Öz həmyaşlarıma isə onu tövsiyə görərdim ki, heç vaxt ümidsiz olmasınlar. Həmişə onlar üçün açılan bir imkan qapısı olacaq. Bəlkə də öz karyeralarını heç görmədiyi hissədən yarada biləcəklər. IT şöbəsi isə onlardan biri ola bilər. Ona görə də davamlı və disiplinli olsunlar. Və əllərinə gələn imkanları həmişə dəyərləndirsinlər.